Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Yaxın 2 gün ərzində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin 15-i gecə və səhər saatlarında bəzi yerlərdə çiskinli yağış yağacağı ehtimal olunur. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu günorta saatlarında 8-12 dərəcə isti olacaq. Bölgələrdə yaxın 2 gün ərzində əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, lakin 15-i axşam, 16-sı gecə və səhər bəzi dalıq ərazilərdə yağıntılı olacağı ehtimalı olunur. Havanın temperaturu günorta saatlarında 9-14, dağlıq ərazilərdə isə 3-8 dərəcə isti olacaq.